Nəftçəli rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində sosial şəbəkə vasitəsilə tanış olduğu əcnəbi narkotacirdən onlayn yolla narkotik alan şəxs saxlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, rayon polis şöbəsinin narkotiklərlə mübarizə qrupunun əməkdaşları tərəfindən daxil olmuş əməliyyat məlumatı əsasında gecə saatlarında keçirilən tədbir zamanı Biləsuvar rayon sakini əvvəllər məhkum olunmuş Kənan Mayılzadə rayonu Həsənabad kəndi ərazisində saxlanılıb. Onun əlində olan torbaya keçirilən baxış zamanı ümumi çəkisi 4 kq-dan artıq olan marixuana, heroin və metamfetamin aşkar edilərək götürülüb. Aparılan araşdırmalar zamanı məlum olub ki, Kənan Mayılzadə sosial şəbəkə vasitəsilə tanış olduğu Əli adlı İranlı narkotacirin bank hesabına narkotik vasitələr almaq üçün 3000 manat pul göndərib. Narkotacir isə ona Neftçala rayonunun Həsənabad kənd ərazisində əvvəlcədən gizlədilmiş narkotik vasitələrin yerini bildirib. Kənan Mayılzadə narkotik vasitələri təyin olunan yerdən götürüb uzaqlaşmaq istəyən zaman polis əməkdaşları tərəfindən saxlanılıb. Fəqla bağlı Neftçala rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb, saxlan olan şəxsin cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir.